Ukraynada 5 silahdaşını güllələyən şəxs saxlanılıb. Ukraynanın Dnepr şəhərində Milli Qvardiyanın 20 yaşlı hərbçisi Artemi Ryabçuk AK-47 avtomat silahından xidmət yoldaşlarına ateş açıb. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Ukrayna Milli Qvardiyasının hərbçisi 2001-ci il təvəllüdlü Ryabçuk Artemi Yuryevich silah təhvili zamanı naməlum səbəbdən Kalaşnikov avtomatından ateş açıb. Hadisəni törətdikdən sonra silahla qaçıb. Nəticədə 5 nəfər ölüb, daha 5 nəfər isə yaralanıb deyə məlumatda qeyd olunub. Hadisə ilə bağlı hazırda araşdırmalara başlanılıb.